Herkese selamlar dostlar. Bugün yeni bir videomuzla, yeni bir car parking videosu ile tekrardan karşınızdayım uşaqlar. Uşaqlar, bugün başlıqdan da gördüyünüz kimi çox maraqlı, çox belə düşündüyüm, 2 gün bunun üstündə düşünmüşəm ki, nə çəkim, nə iniyim. Və bir həftədə video gəlmir. Bunun da səbəbi var. Video fikir tapamıram. Bilmirəm nə çəkim. Bütün hamısını qurtarmışam. 647 dənə video fikri. Yəni bunun hamısını eləmişəm. Qaldı indi 48-cisinə bu gün çəkirik. Deyəsən 647 olmalı da videomuz. Hər nəsə. Uşaqlar, bu günə çox maraqlı bir videomuz var. Bu gün nə edirik? Maşınlar var. Məsələn, çarxa maşınların adlarını yazmışam. Məndə olan maşınların adlarını yazmışam. Məsələn, yazmışam ki, i7. Bu maşının adı deyəsən i7 olmalıdır, hə? Məsələn, i7 yazmışam. Çarxda i7 çıxsa, maşının adı BMW i7 çıxsa, mən bu maşını aparmalıyam, kiməsə hədiyyə verməliyəm. Bunu da Azərbaycan serverində eləyəcəm. Yəni çoxlu-çoxlu maşınlarımız var. Keçək bir dənə çarxı sizə onu göstərim. Aha, gəldi çarxımız uşaqlar. Baxın, burada adlar var. Məsələn, bir dəqiqə, keçək bura hardaydı? Allah, bir dəqiqə. Hə. Məsələn, klan maşını var. Bir dəqiqə. BMW X7 var. Kia Stinger, çizimli Mercedes, klan maşını, bufersiz Honda, Porsche, BMW i7, Pagani. Bir də elə belə Smart yazmışam ki, biz də biraz girməyək. Onda uşaqlar, bunu çevirməyə başlayıram. Çarxımızı çevirdik. Bismillah dedik. İnşallah qəşəng bir maşın çıxmaz. Aha, aha, oy, klan maşın gəlmə. Klan maşını olmaz. Bufersiz. Ay zibil, bufersiz onunla gəldi. Porsche keç. Ay sənin mən. Uşaqlar, yəqin siz bufersiz ondan görməmisiniz. Bunu yəni, aparıb hədiyyə verəcəm. Ayda, bufersiz özdə xrom təkərli Honda'dır yala. Ayda. Bunu aparıb bir şey verməliyik da, sözümüzün üstündə durmalıyıq da, durmalıyıq. Nəysə. Bunun, yəni yaxşı ki Honda gəldi. Bir tərəfdən fikirləşirəm. Yəni yaxşı ki Honda gəldi, klan maşını gəlmədi. Klan maşını, yəni aralarında ən nadirdir. Çizim tapılar. Nə bilim bu bufersiz onda məsələn 4 dənə çizim verərsən taparsan. Amma klan maşını qaqa tapılmaz. Tapılmaz. Klan maşını nə olduğunu bu arada deyim. Baxın uşaqlar, sizin klanınız olmalıdır. O klanda klanın yəni yiyəsi, klanın yiyəsi olmalısınız. Bir klanınız olmalıdır. O klanda klanınızı 10-cu sıraya keçirtməlisiniz. Yəni baxın, bax burada yazılıb deyə. Məsələn, bax burada olan bu adamlar, məsələn klan neyim, bax bu adamlar hamısı o klan maşınını ala bilər. Yəni ala bilərlər. Klan maşınında özü 1000 coindir. Yəni 1000 coin verməlidirlər klanların içində. Bu nə dolu? 50 milyon dedim, biraz ucuz olardı, alardım. Hə, klanların içində keçməlidirlər. 10-cu yerdən, yəni 1-dən 10-a qədər sonra bu maşını almalıdırlar. Nəysə uşaqlar, xeyirli uğurlu olsun. Yəqin hamınız bir dəqiqə ağlayırsınız. Deyirsiniz, ay Allah, bu nə dərs atdın sən? Bir dəqiqə, burada yazaq, bufersiz satılır, yazaq. Bufer. Qaqaşa deyirəm, bufersiz deyirəm, deyir mən. Ay, gəlin alın da bufersiz. Bir dəqiqə, oha, yığışdılar, qəşəng-qəşəng. Hamısı yığışdılar, 150 min niyə satırlar? Nəysə, lazım deyil, lazım deyil. Bir dəqiqə, bura yazırıq 1. Saymağa başlayırıq. 10. Allah, deyir mənim maşınım yoxdur. Yox, mən burada satacağam. Sən, al, nə oldu bu maşına? Bax, yatdı yerə ki, bir dəqiqə, nə oldu buna? Bir dəqiqə. Hə, oldu indi. 1-ə qoyduq. 10, 9, 8, 7, 6, Allah, 5 yazdım. Nəysə, 6, 4, 3, 2, 1, xeyirli, uğurlu olsun vallahi billahi. Götürsünlər, kef eləsinlər. Nəysə uşaqlar, keçirik ikinci çarxımızı fırlatmağa. Lana tullana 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 gəzirəm, gəzirəm. Ay, gəlmişsiniz aşıq. Hə, bufersiz ondan çıxartdıq buradan indi. Burada nələrimiz qaldı? Smart çıxsa süper olar. Smart çıxsa süper olar. Yəni yaxın da durmaz, amma eyb olmaz. Satar. Smart gəlir. Smart gəlir. Smartda dayan. Smartda dayan. Xahiş edirəm, smartda dayan. Smartda dayan. Smartda. Ayda BMW X7 olmasın da. BMW X7 olmasın. Easy bir qaqa, eləmə də bunu da. BMW-mə bax bir dənə. Mənim bu BMW-mə bax. BMW-mə bax qaqa. 16 barmaq. Qabağındakı çizimə bax. Bir heç bir də özdə. Allah, mən bunu nətər satım? Bir XP-ni, yəni 1 XP 3000 aparmalıyıq. Çox sürət. Al, qabağa qaldırırlar. Buna bax. Buna bir dənə sürətə bax, sürətə bax bir dənə. Oy, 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 oy. Ala don deyə. O qədər sürət, yəni maşın donur da. 27 həqiqi pula satıram. Bu həqiqi doğrusu pula satanlara, yəni heç belə düşünmürəm. Niyə də, bax niyə, niyə? Oyun deyə bura qardaşım, bura sənin üçün pul qazanmaq yer deyil. Nəysə, nəysə, 30 milyon yox deyə qardaşım. 29 milyona deyir. Bir dəqiqə. Orada 0,7 var və 1 milyona oyna maşın orada 1 milyona. 1 milyon nədir orada? Nə idi adı? Şey, Koenigsegg, başım bırak. Gəldik bura, ola, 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 iki təkər zat qaldırır ha, qəşəng. Dayan, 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 dayan. Gətirik satdığa, gətirik satdığa, hədiyyə verəcəm. Ay, Mercedes, çəkil. 35 milyon. Bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə, hədiyyə verirəm. Hədiyyə verəm, qardaşım, hədiyyəlik maşındır, hədiyyəlikdir. Bir dəqiqə, bir dəqiqə. Allah, hamısı oturdu ki. Qaqa, hara gedirik? 10, sayıram, 10, 9, 8, 7, 6, 5, 4, 3, indi hamısı partlayır sevinsin. 2, 1, vallahi billahi, 1-ə də satdım. Allah yazamadım, dəqiqə. Xeyirli, uğurlu olsun. Bir heç bir 3000 nemi. Yəni, heç də yəni, xeyirli olsun da. Nəysə, çıxaq, çıxaq. Dedi, ay belə, alanma deyə qaqaş. Elə bildi, elə bildi yalandan deyirəm. Çünki Azərbaycan serverində çox olurdu. Yəni, o bir serverlər olsa bilərəm də. Yəni, çox olur. Deyirlər, amma satmırlar. Yəni, deyir, ay belə, alınmadım. Uşaqlar, bu arada deyə bilərsiniz ki, bizə niyə vermirsən lan? Belə deyə bilərsiniz, sizə də verim. Uşaqlar, canlılara gəlin. Hər 6-cı gün saat 12-də canlımız olur. Siz tək ki, canlılara gəlin, orada oyunlar oynayın. Məsələn, mən sürətlə gedirəm, mənim maşınıma ilk toxunana ya da yarışlarda qazanana, məsələn, maşınıma ilk minənə çizim verəm. Yəni, belə-belə yarışmalarımız olur, orada çizimlər paylanır. Yəni, bu formada yarışmalarımız falan olur. Nəysə, BMW-mizi də bir dənə aradan çıxardaq, BMW X7. Xahiş edirəm, Smart gəlsin, bağlayaq. Smart gəlsin, çıxartdırmanı bağlayaq. Smart gəl. Bax, Smart gələcək. Hiss eləyirəm. Gəl. Kia Stinger. Ay zibil. Kia Stinger nə idi? Allah. Yox ha. Kia. Zibilə keçmişik də. Zibilə düşmüşük də Allah haqqı. Sən buna bax bir dənə. Ayda, bunu özü Johnny vermişdi bizə. Təkərini yazıb Johnny, Johnny, Johnny birini də gətirərsin. Johnny birini də gətirərsin. Nəysə, bunu da aparaq sataq. Hə, bu arada uşaqlar, o dediyim hədiyyələr var, çizimlər. Bəs onları mən boş yerə vermirəm ki. Mən onları elə bil, belə deyim də, mənə abunə olanlara, like, canlımıza like atanlara, videoların hər birinə like atanlara verirəm. Və nə etməlisiniz? Like atıb abunə olmalısınız ki, mən də o videoları, deyim, çizimləri sizə verim. Və bu videoya çoxdan video paylaşmıram deyə 50 like gəlsə, davamını çəkəcəm. Amma 50 nədir? 100 like, 100 like. Grin'i 2000 like qoydum, hələ gəlməyibdi. Grin'i çəkməyəcək, şükür. Amma buna 1000 like, 1000, çox dedim, 100, 100. 100 yaxşıdır, 100 yaxşıdır. Çünki bunun davamını çəkmək istəmirəm, çünki çox ziyana düşürəm də mən. Neysə, yazım ki, Kia Stinger hədiyyədir. Saymağa başladım deyən 8, 7, rəqəmləri yadımdan çıxardım, 6, sonra 5. Qaqa, ay, qaqa, toz duman eləməyin buraları, sizin mənə... Bağla bunu, hə. 5, 4, 3, 2, 1. Vallahi bu dəfə bizim də qazancımız var. Ona satacağım bir dəfə. 10 manata kəsinincə götürün gedin. Nəysə, bunu da satdıq. Xeyirli, uğurlu olsun da kim aldısa. Mən deyim o 50 video var, 50 video aldım məncə. Uşaqlar, deyirəm bu günlük bu qədər olsun. Gələn videolarımızda görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik, hələlik, hələlik. Like atıb abunə olmağı unutmayın.